Salam dəyərli izləyicilərimiz, xoş gəldiniz sizləri. Abşeron rayonu, Məhəmmədi kəsəbəsində gözəl bir həyət evimiz satışdadır. Şəxsi özü üçün tikiləyib, 10 sotda inşa edilib. Tam yaşayışlı bir ərazidədir, dəyərli izləyicilərimiz. Ümumi 5 otaqdan ibarətdir. Həyət yanı sahəsində hal-hazırda, yəni darvaza hissəsinin girişidir. Gördüyünüz, yəni bu hissə evin bu hissəsi, evi qarşı tərəf Deməyolar ki, burası hamsı, yəni bu evə aiddir. Ümumi bir daha təkrarlayırıram, 10 sotdadır. Əla bir qiymətdir. Deməyolar ki, torpaq qiymətinə satılır. Sənədləri də qaydasındadır. Çıxarış, kupça rahatlıqla yatırım edə bilərsiniz. Əsl kənd həvəsi, kənd həyatı olan bir Yerdir, həqiqətən də. Bu hissədən də çox seçililirəm, dəyərlilə izləyicilərimiz, yəni buranın da. Gələcəkdə istəsəniz, bax bu hissədən də belə bir gözlər bir naves buraxıb buranın rahatlığı ilə alt hissəndə istifadə edə bilərsiniz. Heç obrisi keçmədən. Arxa hissədə də məsafə var, yəni rahatlıqla dörd dövrəmə ev. Ətrafını gəzmək olur. Yerdən də kürsülüdür. Yəni görürsüz, hal-hazırda da 6 səviyyədə rahatlıqla hərəkət etmək olur. Demək olar ki, təqribən 8 daş kürsü dəyişdirilib. Hər iki tərəfdən də çıxışı var. Yəni rahatlıqla bütün otaqların 6 hissəsini hərəkət etməyə bilmək, gəzmək olur. Təmirlidir. Yəni istəsəniz daxili təqdimatda görəsiz, əlavə əl gəzdirmək istəsəniz bu sizin biləcəyiniz işdir. Yəni bir yaşa bir evdir. Hal-hazırda da yaşayış var. Hörmətli izləyicilərimiz, baxın. Bu setka, dam, içəri, tamam başqa bir həyətdir. Yəni burdan bu hissədən və bura, bu tikilidə, yarım tikilidə bu evə aiddir. Yəni söyləyəcəyimiz məbləğə bu yarım tikilidə daxildir. Burda da demək olar ki, bir çox işlər görülüb. Əlavə ev kimi və yaxud da Yəni bu hissəni bölüb buranda düzəldib, buranda kirayə verməyə olar. Bu da bir variantdır. Kiçik otaqdır, sanitar qovşağı. Yəni bu istəyə salınıb, dəhlizdir, giriş hissəsi dey, mətbəxi də bura bölüb rahat salmaq olar. Enerjisi yəni, görülüb, çardağı vurulub, suvağı vurulub. İşlərin demək olar ki, bir 50% görülüb. Demə, həyəti yanı sahəsindən tanış olduq. Konsoltdadır. Darvazası var. Giriş hissəsidir. Geniş, kürsülü, özəsizlikli bir evdir. İndi isə içəri daxilə, demək olar ki, həyətanın sahəsindən işlərimizi bitirdik. İçərədə də nələr var, nələr yox, az sonra görəcəyik. Demək, hörmətli izləyicilərimiz, keçdik evin daxilinə. Demək girişdir. Otaqlar başlayır, sağda mətbəxdir, sanitar qucaqlar buradadır. Orta təmirdir, necə demişdim? Yəni bəzi otaqların bəzi yerlərində e, divar kağızları da vurulub. Gördüyünüz kimi, yəni bu hissədə də istifadə etmək olur. Yəni mətbəxdən çıxdım, stol-stol qoydur. Burda da beləlikdə həyərləşib istirahət vaxtımızı keçirə bilərik. Sanitar qovşağıdır. Yəni bura üçün nə lazımsa var və əlavə heç bir şey ehtiyac yoxdur. Genişdir. Yenə də yan hissədə belə bir çamaşırxanası var. Həm də ki, kombi yerə gəlmişən istili sistemidir, əlavə pirtin mutkası var. Bunlar da gördüyünüz kimi, yəni satış qeyd mətnindədir. Evdəki 4 dövrəmə qoşa daşla inşa edilib. Özü üçün tikili evdir və mətbəxi də keçək mətbəxdə mebelləri var. Buradakı yenə əlavə nəsə heç bir şey ehtiyac yoxdur. Mətbəx mebeli, sobası bir sözlə buranda gördüyünüz kimi mətbəx ayitləri var, homs var. Döşəməsi də taxtadır. Demə ki, gördüyünüz kimi məni burada otaqdır, bu mətbəxdir. Keçdik bura bir dənə zal. Yəni salona 3 dənə otaq da yenə bu salona açılır. Yəni 4 otaq burda gedir. Girişdə dəki bir dənə böyük göründüsü otaqdır. İstili, yəni evdə yəni əlavə kondisioner var. Geniş, maşallah. Salonu. Bir də təkrarlayıram. Yəni sənədləri də tam qaydasındadır. vid yataq otağı. Otaqların da böyüğünə fikir verin, hörmətli izleyicilərimiz. 10 slotta deməyolarkı 5 otaq. İndi məbləği də deyim, 65 min. Nəzərə alsaq ki, 5-6 min elə burda bir stoluq torpağım. La belə deyək, 4000-dən götürəndə 40 min tək bunu torpağı eləyir. Yəni üstündəki ev demək olar ki hava ay düşür. 65 min qiymətdir. çıxarışdır, 10 sotdadır, Məhəmmədli kəndindədir, qəsəbəsindədir. Yəni kəkdə olsa artıq qəsəbə statusuna layiqdir, çünki genişdir, böyükdür, həqiqətən də. Marşrutu, məktəbi, bir sözü tam yaşayışlı bir ərazidədir. Dəyərliz izləyicilərimiz, yenə də baxın, dəyərləndirənin sonuna qədər izləyin, tam məlumatlı olun suallarınız olarsa ekranda əlaqə nömrələri qeyd edilibiz zaten. Kanala da abunə olmağı və bəyənməyi unutmayın. Bildiriş işarəsini də imkan daxilində açıq qoyun ki, baxın belə düşmə variantlardan ilk olaraq siz məlumatlı olasınız. Sağ olun, sağlamlıqla qalın.